Səhiyyə Nazirliyi bu il ən çox yayılan xəstəlikləri açıqlayıb. Bütün dünyada olduğu kimi Azərbaycanda da ürək damar xəstəlikləri hələ də birinci sıradadır. Belə ki, bu ildə ölkədə ürək damar xəstəliklərindən ölənlərin sayı digər xəstəliklərdən ölənlərin sayından fərqlənir. Bakıda necə? Ürək damar xəstəliklərindən ölənlərin sayı çoxdurmu? Ümumiyyətlə, paytaxtda bu ilin ilk aylarında daha çox yayılan xəstəliklər hansılardır? Çox yayılan xəstəliklərin qarşısını almaq üçün Nazirlik tərəfindən hansı tədbirlər görülür? Səhiyyə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Bakıda ürək damar xəstəliklərindən ölənlərin sayı təxminən 60%-dir. Bu göstərici isə təkcə paytaxtın deyil, bütün dünya ölkələrinin payına düşür. Ümumiyyətlə, paytaxtda bu ilin ilk aylarına dair daha çox yayılan xəstəliklərə gəlincə, bu ilin statistikası hələlik yoxdur. Amma ümumilikdə, birinci yerdə tənəffüs orqanı xəstəlikləri, ikinci yerdə hissiyat orqanı xəstəlikləri, üçüncü, həzm sistemi xəstəlikləri, dördüncü yerdə isə qan dövranı xəstəlikləri dayanır.